İstiqlal Müzeyinin fondunda ümumilikdə 22 mindən artıq əşya qorunub saxlanılır. Cumhuriyyət dövrü daha çox fotolarda əks olunub. Ordu quruculuğu, mədəniyyət və təhsil sahələrində böyük işlər görüldüyü bu şəkillərdə də görünür. Əlmərdan bəy Topçubaşovdur, Əlbəy Hüseynzadədir ki, bunlar Peterburq Universitetində təhsil alarkən əks olunublar. Eyni zamanda Nəsir bəy Tahirovdur buradakılar. Bu da Cumhuriyyətin, yəni parlamentin sədridir. Bunun da 100-dən artıq yaşı var. Əhməd Bəyağıoğlu ailə üzvlərindən də, hansı ki Əhməd Bəyağıoğlu Difa Partiyasının yaradıcısı və ermənilərin azərbaycanlılara qarşı apardığı belə desək, cinayətlərin qarşısını almaq üçün böyük fəaliyyət göstərmiş bir insandır. Azərbaycan Xalq Cumhuriyyətinin 100 illiyi ilə bağlı görülən işlərin nəticəsi olaraq muzeyə yeni sənədlər və şəkillər də gətirilib. Cumhuriyyətin 100 illiyi ilə bağlı olaraq İstanbuldan Ədalət Tahirzadə tərəfindən alınaraq şəxsi hesabına və Cumhuriyyətin 100 illiyi ilə bağlı olaraq Azərbaycan İstiqlal Muzeyinə hədiyə olunmuşdur ki, bu həmin o iki fotodan biridir ki, bu fotoda da İstanbulda çəkilib 1920-ci ildə. Muzeydə Cumhuriyyət dövrünə aid olan bir sıra əlyazmalar da var. Bu nadir əlyazma 1909-cu ildə Güney Azərbaycan yazıçısı Mirzə Əbdürrəhim Talıbzadə tərəfindən Əli bəy Hüseynzadəyə hədiyyə edilib. Əlyazma Qafqazda Çar Rusiyasına qarşı mübarizə aparmış Şeyx Şamilin əlyazmasıdır ki və onun arxasında da Şeyx Şamil öz möhrü ilə bu yazını təsdiq edir və ümumiyyətcə bu Qafqaz ləhcəsində ərəb əlifbası ilə yazılıb və tərcümədə də bunun o zaman belə desə Şamilin dəstələrində baş verən ayrı seçkiliklər və dəstədən üz döndərib gedənlər haqqında məlumatdır ki, onlar hara toplaşdılar və s. haqqında məlumatdır ki, bunu da Əli bəy Hüseynzadə hazırlayaraq öz otağında xüsusi olaraq bu şəkildə asmışdır. Muzeyin zənginləşdirilməsi istiqamətində bugün də işlər aparılır. Fond şöbəsi davamlı olaraq yaradıcı insanlarla əlaqə saxlayır, Azərbaycanın istiqlaliyyətinə aid sənət, materiallar, tarixi və maddi mədəniyyət nümunələri əldə edir. Ekspozisiyada nümayiş olunan sənədlər Müsəlman Şərqində ilk parlament respublikası, Azərbaycan Xalq Cumhuriyyətinin xalqımızın qədim dövlətçilik ənənələrini yaşatdığını bir daha sübut edir. Mehman Davudoğlu, Rahim Mustafayev, Lider TV.